Gürcüstan Azərbaycandan dizel yanacağının ixalını dayandıracaq. Ölkə dizel yanacağını Rusiyadan alacaq. Belə bir məlumat bir neçə gün əvvəl Gürcüstan Neft İxalçıları Birliyi tərəfindən təşkil olunan seminarda elan olunub. Səbəb kimi 2020-ci ilin yanvarın 1-dən Gürcüstanda Avro 4 standartlı dizel yanacağına qadağa qoyulması göstərilir. Həmin tarixdən ölkədə yalnız Avro 5 standartına cavab verən dizel yanacağından istifadə ediləcək. Gürcüstana Azərbaycandan dizelin idxalının dayandırılması Gürcüstan hökumətinin qərarı ilə olmuşdur. Gürcüstan Azərbaycanın dizel satışları üçün əlbəttə ki, yeganə satış bazarı deyil. Bizim dizel yanacağımız son illərdə müxtəlif ölkələrdə reallaşdırılmaqdadır. Xüsusilə də böyük hissəsi Aralıq dənizinin hövzəsində yerləşən ölkələrə satılır və keçmiş illərdə həmin ölkələrə biz daha böyük həcmdə dizel satırdıq. Bunu da qeyd edim ki, Azərbaycan tərəfi və SOKAR son illərdə həm Gürcüstana, həm ümumilikdə dizelin ixracını özü də bir tərəfli olaraq azaltmağa başlamışdır və bu azaltma əlbəttə Azərbaycanın öz daxili bazarında dizelə və digər yanacaq növlərinə tələbatın artması ilə əlaqədar olmuşdur və gələcəkdə Gürcüstana ixrac etməyəcəyimiz dizel həcmlərinin digər mövcud bazarlara öz mövcud şəbəkəmiz vasitəsilə hazırda fəaliyyət göstərdiyimiz digər ölkələrin bazarlarında reallaşdırmaq nəzərə tutulur və həmin bazarlarda iştirakımız bunun sayəsində daha da artacaqdır.